onun boğazında, həkimin səhvi ucbatında qida borusu 1,5 ml kəsik dərin yara əmələ gəlmişdi. Səlahiyyətli orqanlardan Nərmanov rayon məhkəməsindən işə düzgün baxılsın. Kanalımıza Vasif Cəfərov müraciət edərək deyir ki, onun qızı 19 aprel 2021-ci il tarixdə avtomobil qəzası keçirib və City Hospitala yerləşdirilib. Daha sonra onun qızının boğazında həkim səhlənkarlığı ucbatından qida borusunda dərin kəsik yara əmələ gəlib. Şikayətçi deyir ki, o məsələ ilə bağlı Nərmanov rayon prokurorluğuna və daha sonra isə məhkəməyə müraciət edib. İndi isə vətəndaş onun işinə məhkəmənin düzgün baxmadığını bildirir və aidiyyatı qurumlara müraciət edərək məsələnin dəqiq araşdırılmasını tələb edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Salam, hər vaxtınız xeyri olsun. Mən Cəfərov Vasif Ağamsoğlu. Şikayətim City Hospitaldandır. 19.04.2001-ci il tarixində qızın Cəfərzadə Fidanı avtomobili vurmuşdu. 20.04.2001-ci ildə qızım City Hospitala yerləşdirildi. 28.04.2021-ci ildə bronskopiya edildi və qızılma suyunu nəfəs verildi. 18.05.2021-ci ildə qızım yoxlanış zamanı müəyyən olundu ki, onun boğazında, həkimin səhvi ucbatında qida borusu 1,5 ml kəsik dərin yara əmələ gəlmişdi. Və həkimlər mənə söz verdilər ki, 2 həftəyə bu kəsik birləşiləcək. Amma 2 həftə keçməsinə baxmayaraq bu kəsik birləşmədi. Mən də qızımı məcbur olub vəziyyəti ağırlaşdığına görə 05.06.2001-ci ildə həmin xəstəxanadan çıxartdım. Mən Nərmanov rayon prokuratorasına şikayət yazmışım. Şikayət mənə göstərilir ki, qida borusu avtomobil qəzası vaxtı baş vermişdi. Amma Nərmanov rayon məhkəməsi isə ekspertiza rəyində göstərilir ki, uzun müddətdir aparatda, suyunun aparatda qaldığından ola bilər. Uzun müddət nə idi? 20 gün uzun müddət sayıla bilərmi? 28-də suyunun nəfəs qoyulub, 18-i çıxarılıb. Mən xahiş edirəm səlahiyyətli orqanlardan, Nərmanov rayon məhkəməsindən işə düzgün baxılsın. Mənim əlimdə sənədlərim var. Bakı Sağlamlıq mərkəzində əməliyyat olunub qızım həm nəfəs borusunda, həm qida borusunda. Olanın səhlənkarlığı ucbatında nəfəs ala bilmirdi. Qida borusundan, nəfəs borusundan maye düşən kimi boğulma gedirdi. Saatlarla qızım tuşsuz vəziyyətdə aparata qoşulu qalırdı. Xahiş edəm buna köməkli eləsin, münasibətini bildirsin səlahiyyətli orqanlar. İcil hospitalında yoxlatdırmışam, sənədlərim var. Hər bir hospitalda mənim sənədim var. Nərmanov rayon məhkəməsində iş gedir. Xahiş edirəm Nərmanov məhkəməsindən işə düzgün real qiymət verilsin. Hətta Rəşid doktor, cərrah əməliyyat eləmən dedi ki, mən düzgün əməliyyat eləmişəm. Onu düzgün qulluq eləmə, eləməyib. Ona görə də o fəsadlar əmələ gəlib.